Çərşənbələrdə bişirilən yeməklərdən pılav, şəkərbura, paxlava qohumlar tərəfindən bizə də pay gəlib. Onu yiyə bilərik, yoxsa yox. Özümüz Novruz qeyd etmiş. Hakim gələn yeməyi yemək üçün nədir? O payı qəbul eləmək olmaz. Novruz qəbul bayramı keçirmirsən, sana hediye gönderen, pay gönderen insanlara da, gönderebilecek, gönderme ihtimali olan insanlara da ve ümumiyyətlə elan ile azizler, sizi çok sevirəm, size hürmetim var, xahiş edirəm, mənə Novruz hediyesi göndermeyin. Dəfələrlə bunu demişik, elə paxlava pulov, yahu bu insanın dərdi azarı paxlava pulovdur.